salınmış yeni yaşayış kompleksi ilə bağlı olan sujetimiz var. 49 yaşında Füzuli rayonundan məcburi köçkün gəlmişəm. İndi bu şəhərcikdə yerləşmişəm. 6 nəfər ailə betonun üstündə yaşamışıq. Havası yoxdur, sementin üstündə yaşayıbdı. 26 ildir Sumqayıtda Hacı Zeynalabdin Tağıyev qəsəbəsindəki hər bir şəhərcikdə məskunlaşan 75 yaşlı Tamella Ağayeva bugün yeni mənzillə təmin edildi. Qəzalı evdə çətin şəraitdə yaşayan Ağayevlər ailəsi bir otaqdan 4 otaqlı geniş mənzilə köçdü. 4 otaqlı ev verib, prezidentimiz sağ olsun. Mehriban Əliyeva sağ olsun, 4 otaqlı mənzildə yaşayacaq. Otağın biri mənim, uşaq nəvələrimin, oğlumun, gəlinimin. Sevinirik, sevincimizin həddi hüdudu yoxdur. 3 otaqlı mənzillə təmin olunan məcburi köçkün İradə Abbasova deyir ki, 26 il sakin olduğu hərbi şəhərcikdən bir avadanlıq belə gətirməyib. Çünki Abşerondakı məcburi köçkünlər üçün inşa olunan bu binada mənzillər zəruri əşya və avadanlıqlarla təmin olunub. Birinci xanımımız Mehriban Əliyeva və prezident Cənab İlham Əliyevə çox təşəkkür edirik ki, bizi Abşeron qəsəbəsində salınan 3 otaqlı mənzillə təmin elifdi. Gözəl şəraitdi, evlə təmin elifdi. Uşaqlar yaxşı bağçaya gedəcək, yaxşı məktəblərdə oxuyacaqlar. Uşaqlar hamısı sevinir. Hamamından belə, kuxlusundan belə bütün hər abistanovka lüsturu var. İşığımız qoşuldu, qazımız var, suyumuz var. 12 yaşlı bu qızcığazsa deyir ki, yeni kompleksin geniş park və idman meydançası onun və həmyaşıdlarının həyatına xüsusi rəng qatacaq. Məktəbimizdə şəraitimiz yox idi, parkımız yox idi. Amma indi burada parkımız, məktəbimiz, evimiz, hər şeyimiz var. Qeyd edək ki, məcburi köçkün ailələri qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin ayırdığı nəqliyyat vasitələri ilə yaşayış kompleksinə köçürülür. Hazırda Abşeron yaşayış kompleksinə köçürülmə başlanıbdır. 40-a yaxın ailə artıq köçürülübdür. Dövlət komitəsində yaradılmış komissiya tərəfindən və işçi qrupu tərəfindən məcburi köçkünlərin ən ağır vəziyyətdə yaşayanları seçilibdir və onların bura köçürülməsi prosesi artıq davam edir. Yaşayış kompleksində 792 nəfərlik məktəb binası tikilibdir, 140 nəfərlik bağça tikilibdir. Ərazidə uşaq meydançaları və gördüyünüz kimi parklar tikilibdir. Xatırladaq ki, Abşeron rayonunun ərazisində 1000 məcburi köçkün ailəsi üçün salınmış yeni yaşayış kompleksi 7 mərtəbəli 24 binadan ibarətdir. Qəsəbə bütün zəruri infrastruktur obyektləri ilə təmin edilib. Zümrüd Tahir qızı Səbuhi Mustafayev, Pərvin Əskərli, ATV Xəbər.